Salam, hər vaxtınız xeyir olsun, dəyərli kanal izləyicilərimiz. Bu gün sizlərə Binəqədi Xırdalan şossesinə yaxın şəxsi tikili 5 otaqlı həyət evini təqdim edirik. Dəyərli izləyicilər, gördüyünüz kimi evin xarici görünüşüdür. Evimiz ümumi 3 sot torpaqda tikilib. Baxın, belə bir həyət yanı sahəsi var. Burada bar verən meyvə ağaclarıdır, dəyərli izləyicilər. Ətrafı bütöv yaşayış massividir və həyətin gördüyünüz kimi ağlay daşlar üzərindəki ev şəxsi sahibindən satışa çıxıb, çox təcili satılır. Dəyərli izləyicilər, ev əşyalı satılır. Yəni evin içərisində bəzi əşyalar qalacaq, qalan əşyalar götürüləcək. Evin daxilin videonun irəliləyən dəqiqələrində sizin nəzərinizə çatdıracağam. Ən əsası odur, kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi unutmayın. Və buradan evin arxasından kladovka kimi yer düzəldilibdir, dəyərli izləyicilər. Artıq əşyalarınızı yığa biləcək belə bir yer buradadır. Gördüyünüz kimi bura evin arxa hissəsidir və geniş həyət yanı sahəsi var. Həyətinə 8-10 maşın tam rahat şəkildə yerləşir. Şəxsi tikili həyət evidir və burada da gördüyünüz kimi dəyərli izləyicilər, bağ üçün yeridir və buradan da evin yan hissəsində də kombi üçün yer nəzərdə tutulub. Gördüyünüz kimi belə bir həyət yanı sahəsi var. Kombisi buradadır, hörmətli izləyicilər. Baxın, kombi üçün yeridir. Dəyərli izləyicilər, keçək indi evimizin daxilinə tanış olaq. Buyurun, izləyin. Gördüyünüz kimi evin giriş dəhlizindəyik. Baxın, belə bir geniş dəhlizi var. Dəhlizin deməli ikinci mərtəbəyə qalxan pilləkəndir. Bu hissədə birinci mərtəbədə yataq otağıdır. Burada mətbəxdir. Belə bir mətbəxi var. Yenə də nəzərinizə çatdıraq ki, evimizin içərisində bəzi əşyalar qalacaq. Burada isə birinci mərtəbənin hamam otağıdır. Burada növbəti bir yataq otağımız burada yerləşir. Girişin sağ hissəsində qonaq otağımızdır. Döşəmə istipoldur. Belə bir geniş qonaq otağı var. İkinci mərtəbəyə qalxan pilləkəndir. Pilləkən da meşə materialından yığılır. Gördüyünüz kimi ikinci mərtəbənin dəhlizidir. İkinci mərtəbədə yataq otaqlarıdır. Burada növbəti bir yataq otağıdır, hamam otağı və bir yataq otağı da burada, dəyərli izləyicilər. Baxın, belə bir geniş otaqlar var, işıqlı otaqlar var. Evimizin də qiyməti 180 min manatdır. İçərisində bəzi əşyalar qalmaq şərti ilə gördüyünüz kimi hamam otağıdır, istipolla yığılır. Bir yataq otağımız da buradadır. Buradan balkona çıxışdır. Növbəti bir yataq otağı buradadır. Və dəyərli izləyicilər, bir yataq otağımız da burada yerləşir. Telefon nömrəmizi də xatırladaq: 070 560 48 40. İzlədiyiniz üçün təşəkkür edirik.